Qaldı ki günah məclisləri. Günah məclisləri, yəni insanın özünün az da olsa elmi var ki, bilir ki, bu məclisə getsə əgər orada boş-boşuna faydasız, ləğv-ləib şeylər baş verəcək və mən nümunələrini qeyd etmişəm ki, hansı məclislər günah məclisləri hesab olunur. Bayram və şənlik və toy məclisləri hansı ki orada haram işlər görülər. Yəni nəinki hər məsələn toy məclisi və yaxud da hər şənlik məclisi, bizim çox gözəl mövlud məclisləri də ola bilər ki, məsələn peyğəmbərin və yaxud da imamların mövlud məclisləri ola bilər ki, xanımlar şənlik məclisinə getsin və yaxud da toy mərasimlərinə getsin. Bu heç də belə deyil ki, hər məclis haram hesab olunsun. Və şərab məclisləri. Hansı ki orada şərab içilir. Fərqi yoxdur, bu evin daxilində olsun və yaxud hansısa bir şadlıq sarayında olsun, heç bir fərqi yoxdur. Əgər bir məclisdə şərab içilirsə, o məclis artıq 3 nəfərdən, 5 nəfərdən fərqi yoxdur, neçə nəfərdən yəni ibarət olsun, haram məclis hesab olunur. Qumar məclisləri, yəni qumar alətlərindən istifadə olunur və qumar oynanan məclislər, qumar məclisləri haram məclislərdir və dini hökmləri ayaq altında qoyulan və riayət olunmayan məclislər. Hansı ki orada dini heç bir şeyə əhəmiyyət verilmir, sözsüz ki burada günah da baş verir və qeybət və töhmət məclisləri. Yəni fərqi yoxdur. Ola bilər ki, hətta hicablı şəxslər toplansın bir yerə, ancaq xanımlardan ibarət olsun bu məclis. Amma ancaq kiminsə qeybəti olunsun, abrı aparılsın və töhmət vurulsun ki, bu da haram məclislərdəndir. Yəni, bizə belə də gəlməsin ki, biz hicabdayıqsa, deməli, bizim hər toplantımız doğru və düzgündür. Meyyar İslam şəriəti və dinimizin buyruqlarıdır. Və günah məclisində həmin günahı təsdiq etmək hesab olunarsa, məsələn, bir məclisə gedirsən, bilirsən ki, orada günah baş verəcək və sən onun qarşısını ala bilməyəcəksən. Və sənin orada sakit durmağın səbəb olacaq ki, həmin insanlar belə düşünsün ki, onların gördükləri iş düzdür. Məsələn, bəli, razılıq əlaməti kimi olsun. Bu məclislərə İslam şəriəti qeyd edir ki, yalnız nəhyəz münkər, pislikdən çəkindirmək niyyəti ilə əgər həqiqətən şəraiti varsa, getmək məqbuldur, qəbul olunandır. Amma əksər halda bir də görürsən ki, bir insan bilirik ki, əmr-i bi məruf və nəhyəz münkər bizim üsul-i dinimizdəndir, vacibatlardandır. Amma bunun özünün də hətta tərzi və ürək yanğısından olmalıdır sözsüz ki, nəinki kimisə şəxsiyyətini alçaltmaq, ayaq altında qoymaq, yəni özünün şəraiti var əhkamda. Bu şəraiti bilən şəxs olmalıdır və nəhyəz münkər edirsə bunun qayda qanunlarını və təsir etmə qabiliyyətini də qabaqcadan bilməlidir ki, qarşı tərəfə təsir qoyacaq, yoxsa yox. Yoxsa bu məclislərdə iştirak etməsi bihudə olar. Amma digər bir qayda var ki, ümumilikdə İslam qadınla kişinin qarışıq, yəni hədəfsiz qarışıq olan məclislərini bəyənmir. Sadəcə yaşlı şəxslərlə yəni olduğu zaman eybi və iradı yoxdur. Amma qeyd etdiyim kimi başda da bəzən zəruri olur ki, məsələn, bir xanım müəllim kollektivində işləyir və onun iclasıdır. Burada məcburdur ki, iştirak etməlidir. Onun çalışdığı bir mərkəzdir və orada heç bir haram da baş vermir. Və yaxud elmi konferanslar olsun ki, xanım orada iştirak edir və bunun heç də eybi və iradı yoxdur. Baxır, hansı müştərək məclislərdən söhbət gedir. Sözsüz ki, bəs elədir ki, yəni biz buna çox nümunələr, misallar göstərə bilərik, amma biz bununla kifayətləndik. Mən keçirəm sonrakı suala. Toy məclislərindən söhbət açılmışkən sual soruşurlar ki, bəziləri deyirlər ki, biz qohumların toy və şənlik mərasimlərində iştirak etməsək, onlar incirlər. Hətta aramızda küslülük və kin küdurət yaranır. Bəs İslam şəriətində qohumluq əlaqələrinə çox önəm dəyər verilir Bəli. Və önəmlidir. Elədir. Bunun hökmü nədir? Bəs hansı? Bəli, daha aydın desək, biz qeyd etdik ki, yəni sualda haram və yaxud halal məclis olduğu qeyd olunmur. Çünki həqiqətən də İslamda ümumiyyətlə silə-i rəhm, yəni qohumlarla əlaqə çox önəmlidir. Hı hı. Qohumlarla əlaqəni bərpa etmək, qohumları yoxlamaq, onlarla yaxşı münasibətdə olmaq İslam tərəfindən yəni çox təkid olunan bir əməllərdəndir və hətta silə-i rəhmi kəsmək özü haramdır.
Ve bazı incelikleri var ki, onlar yani ayrı bir bahsdir diye ben çok da derinliğine gitmiyorum. Yani her mecliste böyle diye ki haram hesap olunmadığı için söhbət elə bilirəm ki, bu sualda məhz şərab və rəqsin, haram musiqilərin və ləğ və ləyib olan hesab olunan məclislərdən gedirsə, bunu əvvəl şəri cəhətdən qeyd etmək istəyirəm. Daha sonra bizim cəmiyyətimizdə, yəni insanların İslam dinindən və şəriətindən xəbərsiz olduğunu nəzərə alaraq, bəzi nöqtələr və daha doğrusu desək, texnologiyalar təqdim edə bilərik ki, tamaşaçımıza istifadə edə bilsin. Şəriət sözsüz ki, icazə vermir bu yerdə. Biz yani həmin məclislərdə iştirak edək və şəriətdə hətta qeyd olunur ki, qohumların inciməsi və yaxud da narahat olması səbəb deyil ki, biz bu məclislərdə iştirak edək. Yəni biz qəti surətdə bu məclislərdə şəri cəhətdən iştirak edə bilmərik. Haram məclis olduğu üçün iştirak edə bilmərik. Amma bunun başqa yolları var ki, yəni biz elə edə bilərik, elə davrana bilərik ki, yəni qohumlar arasındakı əlaqə də kəsilməsin. Çünki müsəlman şəxsin qohumları ilə əlaqəsi çox önəmlidir ki, zaman keçdikcə, insanlar bizimlə oturub durduqca, bizdən daha yaxşı münasibət gördükcə, əlbəttə ki, günahı, günah müqabilində susmaq, razılıq əlaməti olmasın deyə bəzi məqamlarda, yəni əmr-i bi məruf və nəhyəz münkər də lazımdır. Amma ümumi halda bizi nə qədər sevsələr və bizim tərəfdən nə qədər yaxşılıq görsələr, sözsüz ki, insanlar bir o qədər də bizim yəni etiqadımıza doğru gələcəklər. Bunu nəzərə alsaq əgər, yəni bizim qohumlarla əlaqəni kəsməməyimiz çox halda zəruridir. Biz əgər qohumlarla əlaqənin kəsilməsini istəmiriksə, neçə yollardan istifadə edə bilərik. Zəng vasitəsilə təbrik deyə bilərik və yaxud da toy məkanına getməmişdən öncə evə gedib, məsələn, qabaqcadan təbrik deyə bilərik və hətta hədiyyəmizi təqdim edə bilərik. Və hətta bizim bu rəftarımız bəzən səbəb ola bilər ki, insanlara, yəni bizim zahirdə bu əməlimiz özü əmr-i bi məruf və nəhyəz münkərdir. Bu kimi şeylərdən biz istifadə edə bilərik və yaxud da daha sonradan öz mövqeyyətimizi ki zaten bilirlər və dəlilimizi yumşaq şəkildə deyib insanlara çatdıra da bilərik. Amma şəriətimizdə belə bir qayda var ki, yəni bunu ümumi olaraq qeyd edirəm ki, bilsinlər, vacibat və haram məsələsində bizim hətta vəlimiz olan şəxslər belə narazı olsalar, biz onları əxlaqi cəhətdən qırmadan və ədəbsizlik etmədən, tərbiyədən kənar rəftar etmədən itaət etməməliyik. Amma əxlaqi nöqtələr çox önəmlidir və Məsumə xanım, bir nöqtəni qeyd eləmək istəyirəm. Ən təəssüf doğrucu məsələ budur ki, əksəriyyət, yəni tərcümə olunan kitablarda fikhi cəhətdən şəri hökmlər qeyd olunur. Amma bizim hətta İslamda bilirik ki, əqaid, əhkam, yəni əqaid bəhsi var, fiqh var, yəni şəriət hökmləri və daha sonra əxlaq var. Əxlaqın özünün də ayrıca şəri hökmləri var ki, çox təəssüflər olsun ki, əksəriyyət bundan bixəbər olur. Yəni bizim bir haram məkandan və yaxud da kiminsə bizi haramı, məsələn, valideyn də ola bilər ki, desin ki, hicabı aç. Mən sənə icazə vermirəm. Biz gələk bu yerdə valideynə itaət etməyək, öz yolumuza davam edək. Amma valideynimizə valideyn olmamaq şərti ilə ədəbsizlik və bəzən hətta olur ki, hansısa ağır bir sözlər desinlər. Onun müqabilində biz cavab qaytarmamaq, çox təmkinli olmaq şərti ilə gərək davam edək. Yəni bizim əxlaqımız çox önəmlidir bu yerdə. Bunu da gözdən kənara qoymayaq. Çünki bəzən biz cəmiyyətdə görürük, yəni haqlı olan tərəf, yəni bir övlad əgər hicaba gəlirsə, hicab taxırsa, elə bilir ki, valideynə ixtiyarı var ki, artıq hər nə cür istəyir söz desin, çünki bu haq tərəfdədir. Yəni bunu biz gərək nəzərə alaq. Eləcə də qohumlarla münasibətdə də lazım deyil ki, biz onlara hörmətsizlik, ədəbsizlik edək. Tərbiyənin çərçivəsində, bəli, tərbiyə çərçivəsində yumşaq şəkildə öz dəlilimizlə deyə bilərik ki, bu səbəbdən mən iştirak edə bilmirəm etiqadıma əsasən, amma təbrikə gəlmişəm və yaxud da zənginə təbrik eləyə bilərik. Bu mövzu haqqında bütün nöqtələr dediniz, əgər qeyd edəcəyiniz başqa bir şey də varsa,
Qeyd edəcəyim məsələ budur ki, dində bu barədə çox yəni incəliklər var, çox sual-cavablar var. Hətta hədisdə gəlir ki, "Əddəxəlu fi əməli qavmin fəhuvə minhum." Bir şəxs bir qrupun, bir qövmün əməllərində şərik olduğu zaman artıq onlardan olur. Biz yəni bu yüzdən, yəni hədislərimizə əsasən, dinimizə əsasən iştirak edə bilmirik bu məclislərdən. Olmasa bizə də xoş deyil ki, qohumlarla aramıza fasilə düşsün belə məclislərdə. Çox sağ olun Kövsər xanım.